Azərbaycanlı filosof Niyazi Mehdi sosial şəbəkədə paylaşdığı fikirlərə görə tənqid hədəfi olub. Yeni Sabah xəbər verir ki, o ərə gedə bilməyən qızlara özünə məxsus tövsiyə verib, ərə gedə bilməyən, gözəl olmayan kök və ya hündür qızlara sözüm. İdmanda özünüzü sınayıb Azərbaycanı uzaldın ki, stressdən çıxarsınız. Bu paylaşımdan sonra Niyazi Mehdi tənqid və təhqirlərlə qarşılaşıb. Bir gün sonra öz fikirlərini aydınlıq gətirən filosof yazıb. Mənim aşırı köklükdə, irilikdə, boy buxunda olan qız uşaqlarının ata-analarına verdiyi məsləhət Facebook'da bəyənmələrlə yanaşı çoxlu mənfi şərhlər də törədi. Məsləhətim isə bu idi. Əgər belə qızların bilik və ya sənətdə özlərini gerçəkləşdirmə həvəsi və ya istedadı yoxdursa, onların idmançı kariyeryasını düşünür. Çox kök qız arıqlaya bilmirsə, ağırlıq qaldırmaqda, boksda, güləşdə bacarıq göstərib mənalı həyat qura bilər. Çox hündür qızlar voleybolda, basketbolda kariyer edə bilərlər. Belə qızların və ata-anaların çoxunun həyatını nə zəhərləyir? Gələcəkləri necə olacaqlar? Kimə ərə gedəcəklər və s. Arif adamlar bu qısa fikri özləri dolğunlaşdıra bilərlər. Hər millətin ciddi problemi öz insan resursundan maksimum istifadə etməkdir. Qadın azadlıqları, insanların bərabərlikləri, yəni sirk ayrı seçkiliyindən qurtulması hamını ölkəsinə xidmət etməyə cəlb edir. Millətin ciddi resursu çirkin qüsurlu gənclərdən əmələ gəlir. Bu yüzden uğurlu millət o ulusdur ki, çirkinləri öz amaçlarına cəlb edə bilir. İdman belə cəlb etmə vasitələrindən biri olub. Biz ata-ana kimi kök yaraşığı olmayan qızlarımızı küskün bədbəxt psixologiyada böyüməsini istəmiriksə, bir variant olaraq onları idmançı kimi kariyerasına düşünməliyik. Bununla pul qazana bilərlər, ələ getməyə vaxt da tapa bilərlər. Sözlərimə reaksiyadan gördüm ki, Facebookda xeyli oğlan qız kimisə üstünə tökülüş, düşmə mərəzinə tutulub. Çox az gənc təklif olan ideyanı gəlişdirməyi düşünür. Dadə ədatını yerli hal şəkilçisi kimi sözə bitişik yazan savadlılarımız, gör Azərbaycan filosofu professoru nə gündədə deyib nalə çəkir. Onlara elə gəlir ki, əgər nalə çəkirlərsə, ələ sarılırlarsa, deməli vicdanı səsidir. Ancaq biri də demir ki, bəs necə edək ki, yaraşığı, yapışığı olmayan qızlarımızı bədbəxt duyğulardan qurtarıb şanslı edək.